Dünən Türkiyədə vəfat edən əməkdar artist Ayğun Bəylərin nəşi Bakıya gətirilib, cənazənin ölkəyə gətirilməsi. Ankara-Bakı xüsusilə artist Ayğun Hümmətova nəşini gözləyən zaman bacısı Zümrüd Hümmətova bildirib ki, Ayğun xalq üçün yaşayıb və o konsertə ayrı-qura hazırlışırdı. Ayğun Bəylər heç vaxt özünü show biznesə aid etməyib. Mənim haqqım bacımın yasını tutmaq və vəsiyyətini yerinə yetirmək idi, o qeyd eləyib ki, mikrofon